istəyirəm ki, bu karantin günlərində bizi yad ediblər, kömək ediblər. Çox sağ olun, təşəkkür edirik yoldaşlar, sağ olun. Evdə qal kampaniyası çərçivəsində kiçik orta biznes könüllüləri, həmçinin vətəndaşları koronavirus infeksiyası ilə bağlı şəxsi gigiyena qaydaları, sosial təcrid olmanın vacibliyi barədə məlumatlandırıb, onlara marifləndirici bukletlər təqdim ediblər. Zeynəb Nadirova, Firdovsi Mərdanov, Bakı TV.